Bir de çox sual gəlir. İnanın, yəni bu təbii ki, bu insanlar arasında qızım var, artıq oğlum olsun və ya artıq son zamanlarda qız uşaq çox istəmiş ki. Elə mi? İndi artıq qız... Bəli, mənim elə xəstəm olub ki, iki oğul var məsəl üçün, qız, illaki qız istəyir. Bu çox yayılmışdı və məni çox sevindirir əslində. Və təbii ki, bu PGD dediyimiz testdə cinsiyyəti bilmək olur. Hətta NIP testində də bilmək olur. Yəni bu NIP testində biz baxdığımız testdə sadəcə yəni genetik sağlam-sağlamlıq deyil. Yəni bu NIP testi 99% oranda genetiyi söyləyə bilir. Yəni 10 həftədən artıq genetik bilinir. Amma təbii ki, bu da genetiyə görə artıq bilməyin heç bir faydası yoxdur. Yəni biz genetiyə görə qızdır, oğlandır, hamilə sandırması eləmirik. Amma bunu öncədən planlaşdırmaq olar. Necə ki, PGD testində yine eyni şəkildə. Yəni necə ki biz genetik xəstəliklərə burada yəni hansı sağlıqlı embrion transfer edirsə, bu zamanda bəli cinsiyyəti aşkarlamaq olur. Amma təbii ki biz bunu istəyə bağlı eləmirik. Nə zaman edirik? Bəzi irsi xəstəliklər yəni sadəcə ya qız uşaqlarında ya oğlan uşaqlarında. Ya qız, yəni cinsiyyət xromosomları ilə keçir, ya Y-ə ya X-ə keçir və biz bunu öncədən bilmək üçün, yəni belə bir şey olduğu o zaman biz bunu daha çox tövsiyə edirik. Yəni əslində tövsiyə olunmur cinsiyyəti bilərəkdən müdaxilə olsa, amma PGD testi ilə bəli öncədən embrionun dışarıda cinsiyyətini bilmək olur. Digər yəni Çin təqvimidir, Rus təqvimidir, yox bəzi qulaqdan duyma şayələrdir. Bunlar tamamilə yanlış, əsassızdır. Çünki həm qız, həm Y, həm X xromosomunu daşıyan yəni spermlər eynidir. Yəni boyutları eynidir, funksiyaları eynidir. Biri bir qüvvətli, biri zəif, elə bir şey yoxdur. Yəni onu qeyd edeyim. Elə bir məlumat yoxdur. Yox, bəzən deyirlər ki, elə bir düşüncə var idi ki, Y xromosomunu daşıyan spermlər daha zəif olur, X xromosomunu daşıyan spermlər daha dayanıqlı olurlar. Ona görə də ovulyasiya, yumurtlama dönəminə görə nə zaman mayalanma getsə, yəni direkt oğlan istəyirsənsə, yumurtlama dönəmi tam başında olmalıdır ki, oğlan olsun. Bu cür məlumatlar yoxdur. Hər ikisini daşıyan spermlər eyni yaşama qabiliyyətinə malikdir və eyni gücə malikdirlər. Dök var təsadüflərdə. Belə bir hamiləyə gəlməyə tamamilə bu təsdiqlənmiş bilgidir. Yəni bütün təsdiqlənmiş.